Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Masazır qəsəbəsində əla şəxsi tikiliyi həyətə təqdim edirəm. Evimiz. Teze məktəb, teze araz marketə yaxın bir ərazidir. Daxil olur evimizin həyətinə. Ev ümumilikdə hardasa 3.5 sot torpaq zəmində tikilib. Bron həyətidir. Ən yəni, evdə yaşayış olmuyor. Mən də Seviclə təqdim edəcəm. Çox möhkəm tikilidir. Evin ümumi sahəsi 140 kvadratmetrdir. Böyük evdir. Ev yəzi on daş kürsülərində tikilib. Bura tikəndə o təhfil keçmirəm. Evin altı gördüyünüz kimi zirzəmidir. Evin dörd bir tərəfinə keçmə yoludur. Bütün pəncərləri öz həyətini açılır. Dörd bir tərəfdə keçmə yolu var, ir evdir. 140 kvadratmetrdir. Tam qoşa daşdır. Fundamenti 60-a 70-ədir. Yəni 2 mərtəbə üçün nəzərdə tutulub bu ev tikilməsi. Ancaq 1 mərtəbəsini tikiblər və dayanıblar. Fundamenti pompa ilə tökülüb gördünüz kimi beton kəməri çox möhkəm tikilidir. Ətrafıdakı tam yaşayışdır, gördüz kimi. Taholda evimiz içində çox iri evdir, həttən artıq. Bura iri bir dəhlizdir. Burada damaz çıxmağı yeri, bu hətta krişası xadəsi 10 metrdir. Başlayaq. Elə sağdan. Burda bir yataq otağıdır. Bütün pəncərləri dəmir löstuklarına qədər vurulub. Qalıb bir ev üçün döşəmə şifofqalarla, qaplanma şifqaplar, bir də ki, oboy. Hemiş məkulövqadan çıxıb. Ənimizin ikinci yataq otağıdır. Bu da ki, qonaq otağımız. Köm sistemləri çəkilib hazır. Qeyd etdim ki, də pəncərələr dəmiri şhutqalarına qədər vurulub. Bu da ki, 4-cü otaq. Yəni 1 yataq, 3 yataq otağı və 1 qonaq otağının ibarət deyimiz. Bütün otaqlar hamısı da iri idi, görürsünüz kimi. Bu da ki, mətbəxi. Hamamla ayaq yolsu ayrı ayrılığındadır. Burda ayaq yolsudur. Bu da ki hamam otağıdır. Döşəməsi gördüyünüz kimi isti folo şlanqlar atılıb, isti pol olacaq. Evlər var ki Otağı necə deyirlər bu evi? Elə burdakı dəhlizi boydodur. Çox iri evdir. 140 kvadrat, 3.5 qottada tikilmiş. İri şəxsi tikiliv. Evimizin sənədi köpçüdür. Qiyməti də ki 60 min manat deyilir. Yəni real alıcı olsa, qiymətdə inşallah ki razılaşmaq olacaq. Videolarımı izlədiyiniz üçün sizə təşəkkürlər. Kanalı abunə olun, bəyənin, paylaşın və şərh bölməsində fikirlərinizi bizimlə bölüşün. Şey Hər əlik budur.